Xoş gördük, anamızla tanış olmuşuq və bu günləri də bir ev sahibi oldu. Çox şükür olsun Allaha. Şükürlər olsun. Bizi tanıdığınıza şadsınız. Çox şadam. Razı qaldıq. Təşəkkür xidmətinizdən. eləyirəm. Mənlə əziyyət çəkdin, getdin, gəldin. Mənim ürəyimcə olan evi verdin. Ona görə də mən sənə sonsuz təşəkkür eləyirəm. Çox Allah xoşbəxtəm bizə ki, də, alana, satana da, sənə də çoxlu təşəkkür eləyirəm. Xeyir versin. Çox sağ olun. Mən də şadam ki, bizi izləyirlər. Siz şəhərdən gəlmisiniz. Mən də səni izləyirəm və izləyəcəm də. Kim ev almaq istəyir, Güliyə müraciət eləsin. Çox sağ olun, var olasınız. 2 dəqiqənin içində hər şey həll olunur. Çox sağ olun, var olasınız. Minnətdaram. Özü də yüksək səviyyədə. Minnətdaram. Əsas odur ki, siz razı qalın. Biz də Çox, zaten çox buna görə razıyam. xidmət Allah da göstəririk. səndən razı olsun qızım. Cümləmizdən anam. Təşəkkür eləyirəm. Var olasınız. Siz də bizim bir ailə üzvümüzsünüz. Nə vaxt nə lazım olsa, hər zaman sizin və bütün müştərilərimizin qulluğundayıq. Sonsuz təşəkkürlər. Sağ olun, anam, var olasınız. Xan Əmlak, sənə təşəkkür eləyirik. Can, çox sağ olun, Sağ olun. minnətdaram. Sağ olun.